Xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidməti ilə dövlət təhlükəsizliyi xidmətinin birgə təşkil etdiyi Critical Infrastructure Defense Challenge 2023 tədbiri baş tutub. Əsas məqsəd dövlət qurumlarının kritik infrastrukturları, maliyyə və telekommunikasiya sektorları əməkdaşlarının informasiya təhlükəsizliyi üzrə bilik və bacarıqlarını təkmilləşdirmək, təcrübələrini artırmaq, dövlət və özəl sektorlar arasında kommunikasiya və koordinasiyanı gücləndirməkdir. Son illər dünyada və ölkəmizdə baş verən hadisələr fonunda yeni reallıqlar kritik informasiya infrastrukturlarının təhlükəsizliyinin gücləndirməsi məsələlərini də aktuallaşdırıb. Xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidmətinin rəisi İlqar Musayev deyib ki, bunu həzm edə bilməyən ölkələrin digər sahələrdə olduğu kimi informasiya təhlükəsizliyi sahəsində də ölkəmizə qarşı problemlər yaratmağa cəhd göstərirlər. Azərbaycan Respublikasının prezidenti Ali Başkomandan İlham Əliyev cənablarının rəhbərliyi ilə Qarabağ müharibəsində inamlı qələbədən və Avropanın enerji təhlükəsizliyinə verdiyi töhfələrdən sonra Azərbaycanın regionda və dünyada nüfuzu kəskin artmışdır. Azərbaycan postsovet məkanında ərazi bütövlüyünü və suverenliyini tam bərpa edən ilk ölkəyə 21-ci əsri qalib dövlətinə çevrildi. Bunu həzm edə bilməyən ölkələr digər sahələrdə olduğu kimi informasiya təhlükəsizliyi sayəsində də ölkəmizə qarşı müəyyən problemlər yaşatmağa çalışırlar. Bununla bağlı Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev AD Universitetində orta dəhliz boyunca geosiyasət, təhlükəsizlik və iqtisadiyyat mövzusunda keçirilən beynəlxalq konferansda ekspertlərin suallarını cavablandırarkən hətta bizdən çox müasir texnologiyalara malik ölkələrin kiber hücumlara qarşı həssas olduğunu qeyd edərək kiber təhlükəsizliklə ciddi şəkildə məşğul olacağımızı bildirmişdir. Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi Əli Nağıyev isə bildirib ki, Milli Kiber Mərkəzin qurulması istiqamətində işlər həyata keçirilir. Həmçinin kiber hücumların simulyasiya edilməsi ilə yarış formatında keçiriləcək tədbirin ölkəmizin bu sahədə əldə etdiyi təcrübələri daha da təkmilləşdirəcək. Tərəfdaş ölkələrlə kiber təhlükəsizlik sahəsində mövcud münasibətlərin inkişaf etdirilməsi əməkdaşlıq üçün şərait yaradacaq. Azərbaycanda ilk dəfə keçirilən bu tədbir kiber təhlükəsizliklə yerli mütəxəssislərin bir araya toplanması, fikir mübadiləsinin aparılması, özəl və dövlət sektoru, həmçinin ali təhsil müəssisələri arasında əlaqələrin qurulmasında xüsusi əhəmiyyətə malik olacaq və bu yarışda qazanılan bilik və təcrübələr Azərbaycanın milli təhlükəsinin təmin olmasına öz töhfəsini verəcəkdir. Xidmət rəisi vurğuladı ki, Azərbaycanda kiber təhlükəsizlik sahəsində dövlət diqqəti Ulu Öndər Heydər Əliyevin hakimiyyəti dövründə başlayıb və Cənab Prezident İlham Əliyev bunu uğurla davam etdirib. Bu uğurlu siyasətin nəticəsidir ki, kiber təhlükəsizlik indeksinin reyting cədvəlində Azərbaycan 36 pillə yüksələrək 86-cı yerdən 50-ci yerə kimi irəliləyib. Xidmət rəisinin sözlərinə görə bu sözü gedən reyting cədvəlində ölkəmizin bu günə qədər qazandığı ən yüksək mövqedir. Ümummilli lider Heydər Əliyevin 2003-cü ildə təsdiq etdiyi Azərbaycan Respublikasının İnkişafı naminə informasiya və kommunikasiya texnologiyaları üzrə milli strategiyanın sonrakı illərdə Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev tərəfindən uğurla inkişaf etdirilməsi nəticəsində hazırda ölkəmiz sənaye inqilabı üzrə regional mərkəzə çevrilməkdədir. Tədbirdə xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidməti ilə Mərkəzi Bank arasında anlaşma memorandumu da imzaladı. Qeyd edək ki, kiber hücumlardan müdafiə qabiliyyətinin və böhran vəziyyətində informasiya sistemlərinin idarə edilməsinin inkişaf etdirilməsi məqsədi ilə keçirilən kiber müharibə yarışı sabaha qədər davam edəcək. Ələsgər Ordubadi, Nadir Cəlilov, Elman Bakuvi, Space Xəbər.